Hamlet Gülməmmədov, Azərbaycan Respublikası Şəhid Ailələri Qayğı Cəmiyyətinin Xocavənd rayon sədri, Kurapətki Muğanlı qəbirstanlığında 30 demək olar ki 35-33 ildən sonra gəldi, öz atasının qəbrini, bacısının və nənəsinin qəbrini ziyarətə gəldi, tapdı. Elə bir ərazidir ki, bura riskli bir ərazidir. Burada erməni vandalizminə məruz qalıb, vaxt atasının qəbri, baş daşını dağıdıblar, sinə daşını götürüblər, qara mərmər. Nənəsinin qəbrini, nə günə nənəmizin qəbrini, belə deyək, nənəmizin qəbrini, atamızın qəbrini nə günə salıblar. Bacısının qəbri ümumiyyətcə yoxdur. Qəbri işəliyiblər, bunlar. Buna bax. Qəbirləri nə günə qoyublar bunlar, şərəfsizlər. Hə, bu da nənəmizin qəbri. Götürüblər, aşırıblar, eşəliyiblər. Hə, nə iyrənc məxluq olub bunlar, nə şərəfsiz məxluq olub bunlar. Hə, Hamlet qardaş elə özü 1-ci Qarabağ döyüşlərinin iştirakçısıdır, fəal və 2-ci qrup Qarabağ qazisidir. Bu da Kurapətkin kəndində doğulub, böyüyüb. Doğma kənd Kurapətkin. Axır ki gəldin. Hə, şükür ki bugünə gəldin, atanın qəbrini ziyarət elədin, ruhu şad oldu. Çox gözləyib. Hə, çox yolu. Çox gözləyib ki gələcəklər, amma gəldik. Biz gəldik, çıxdıq buradayıq. Gəldin, tapdın, şükür. Şükür inşallah. Əlabbas dayının qəbridir, Azadın atasındır, ora çəkdim onu. Azad. Əliyev Azad yoxdur bizim böyük. Əliyev Azadın, hə, Azad. Azərin. Azərin. Onun atasının Azər təbii ki gəlməyib bura. Onun baş daşı qırıqlar qalıb. Onun atamın baş daşısı nəyə var aparıblar? Azər, Əliyev Azər. Əliyev də o? Hə, Əliyev. Hə, rəhmətli Fuadla bir sinifdə oxuyub. Bacımın qəbrin nə konkret yoxdur. Burada var, amma aparıblar da görürsən. Baş daşını aparıblar yolla. Yoxdur, qəbri də. Qəbri də işəliblər, indi çox şey quttalama, oradan biraz. Cəsəd qalıb yoxsa yox. Hə, orada. Ya çox güman ki, bura nəsə amma düşmür, buranı qazıblar. İnşallah sağlıq olsun, bunu götürərsən. Sonradan inşallah. Hə, bir dəfə burada bir şey eləyərsən, bunları inşallah götürərsən təzədən. Atamızın qəbri. Bu qədər sevindim atamı. Ən azından. Nənəmin qəbrini ziyarət elədim, atamın qəbrini ziyarət elədim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sayəsində. Bütün dünyanın onsuz da gözü kördür. Laldır. Çünki onlar Rusiyadır, her zaman dediğim kimi. Ermənistandır, Rusiyadır, Fransadır, İrandır, Amerika. Hamısı terörçü dövlətlərdir bunlar. Her zaman ben deyirdim ki bizim qəbirlərimiz yoxdur. Bak, subut. Bütün dünya deyirəm. Xocavənd rayon Kurapətkin sakini, Gülməmmədov Hamlet Həsrətoğlu, Qarabağ qazisi deyirəm. Mən hər zaman deyirdim ki bizim onlar terörçülərlə bir yerdə yaşayan mənim. Bu da subut. Benim 86-cı ildə bacım rəhmət edib. Gülməmmədova Magül Əsrət qızı. Bu atamın qəbridir. O nənəmin qəbridir. Hamısını vandalizmə məruz qoy. İşə nə yaptı? Görəşən kimi işləri. Baş daşını da aparıblar, sinə daşını aparıblar. Bugün harda mən açığı deyirəm. Ermənistanla, ermənilərlə heç zaman biz bir yerdə yaşayamır. Kendimiz oradır, bax. Kurapətkin kəndi. Oradır. Kənd viran qalıb, yurdumuz viran qalıb. Bizim bölgəmiz, elimiz, obamız viran qalıbdır. Qəbirstanlığımız viran qalıbdır. Biz hər zaman deyirdik onu. Deyirdik ki bu şərəfsizlərin cavabı nə vaxtsa verəcəyik. İnşallah hər zaman deyirdik. Baxın qəbirlərin içində səngər qazıblar. Səngər qazıblar qəbirlərin içində ki biz səngəri vurmayaq. Ki burada bizim qəbirlərimiz uyur. Biz öz ölümümüzün də qədrini bilirik. Amma onlar heç ölülərinə də qiymət verən tayfa deyil. Deyəndə ki onlar vəhşi qəbilədir. Bu dünyada usta ədalət, haqq ədalət yoxdur. Haqq ədaləti yumruqla harda erməni tutdun məhv eləməlisən. Onlar Azərbaycana gəlmək mümkün deyil. Bunları gətirib xarici dövlətlərə, buradan Xarici İşlər Nazirliyinə müraciət edirəm. Gəlsin o xaricdən gələnləri aparmasın. Şuya nə bir otelə, harasa Bakını görməli yerlərini aparmasın. O körləri gəlsin, gözləri ilə görsün. Qəbir yoxdur yerində, meyit yoxdur yerində ki. Dağıdıblar, görəşən kimi qazıblar ki, görək nə tapır o qəbirin içindən. Meyitdən də çəkmirlər onlar. Onlar hər zaman dediyimiz ki, onlar cavabını verəcəyindən sonra da.
Her zaman verecek. Ermənistan devleti verecek. Onun Sarkisyanı olmur. Kim olur olsun. Bugün hapistədirlər onlar o şərəfsizlər. Bizdə Müsait onların istintaqda işləri gedir. Onları gözünə sokacağım ki qəbir meyit hardadır. Gözdə nizah Gəlsinlər et. cavabını versin bu meyitlərin yeri. Bu ölülərdən nə istəyirsən? Ölübdür. Bizdə də erməni qəbirstanlığı var. Bakı mərkəzində də erməni qəbirstanlığı var. Bakı mərkəzində də erməni kilsəsi var. Amma biz onları qoruyuruq. Çox nahaq qoruyuruq. Onu da söymək lazımdır oradan. Bizə lazım deyil Bakı mərkəzində erməni kilsəsi. Biz dünyaya lazım deyil biz göstərir. Biz